Azərbaycanın həyata keçirdiyi tərəfdaşlıq formatları, bölgədə sülhə, təhlükəsizliyə etdiyi çağırışlar və irəli sürdüyü yeni əməkdaşlıq platformaları Birləşmiş Ştatların da maraqlarına uyğundur. Bu səbəbdən yeni administrasiya Azərbaycanla bu istiqamətdə işləməyə hazırdır. Prezident Joe Bidenin Azərbaycanın dövlət başçısı İlham Əliyevə ünvanladığı təbriki şərh edən millətvəkili Asim Mollazadə bildirir ki, Vaşinqtonun bu niyyətləri məktubda da öz əksini tapıb. Birleşmiş Ştatlarının prezidentinin Azərbaycan prezidentinə təbrik məktubunda Azərbaycanın bölgədə sülh əminamanlıq yaratmağını müsbət qiymətləndirməyini mən düşünürəm ki, bu ilk növbədə onunla bağlıdır ki, Azərbaycan bölgədə əməkdaşlıq, yeni tərəfdaşlıq platforması elan edib, münaqişə artıq tarixdir və Azərbaycan BMT'nin Təhlükəsizlik Şurasının və Minsk qrupunun planlaşdırdığı addımları hamısını həyata keçirib və onun üçün də bölgədə təhlükəsizliyin və əməkdaşlığın Amerika Birləşmiş Ştatları yarıda olmağını dəstəkləyir və bu istiqamətdə Azərbaycanla əməkdaşlığı davam etdirəcək. Bugün Azərbaycanın reallaşdırdığı bir neçə strateji layihə Birləşmiş Ştatların əsas müttəfiqlərinin enerji təhlükəsizliyini təmin edir. Bu uğurlu fəaliyyət Vaşinqton tərəfindən də dəstəklənir. Bir məsələ də xüsusi qeyd olunmalıdır ki, Amerika prezidenti Azərbaycanla iqtisadi əməkdaşlığın genişlənməyi barəsində və bu iqtisadi əməkdaşlıq çox şaxəli olmalıdır ya Azərbaycan bunda maraqlıdır, çünki bizim ölkəmizin, xalqımızın qarşısında böyük qayıdış planı Qarabağı cənnətə çevirmək strategiyası durur və bunu ən müasir səviyyədə həyata keçirməyə planlaşdırır dövlətimiz. Onun üçün Amerika Birləşmiş Ştatları ilə bu istiqamətdə əməkdaşlığın böyük önəmi var və biz buna hər zaman hazırıq. Bakı-Vaşinqton əməkdaşlığının digər əsas və uzunmüddətli həlqələrindən biri də terrorla mübarizə koalisiyasında birgə yer almaqdır. Mən bir məsələni də qeyd etmək istərdim. Azərbaycanın hal-hazırda da antiterror koalisiyasının fəal üzvü olduğunu, Türkiyə Silahlı Qüvvələri ilə birgə Afqanistanda antiterror prosesini və Afqan xalqının müdafiəsini davam etdirməyini, bunda Amerika Birləşmiş Ştatları maraqlıdır və bizim silahlı qüvvələri, NATO silahlı qüvvələrinin tərkibində böyük bir təcrübə əldə edir. Sülhməramlı qüvvələr kimi bununla yanaşı Azərbaycanın Amerikaya bu sahədə çox böyük bir lojistik dəstəyi var və Amerika Birləşmiş Ştatları Azərbaycanın bu rolunu da xüsusi hər zaman minnətdarlıqla qeyd edir və mənə elə gəlir ki, bu əməkdaşlıq da terrorla mübarizə və Azərbaycan öz terrorla mübarizə səviyyəsinə hazır olduğunu son vətən müharibəsində nümayiş etdirdik. Bütün bu proseslər isə Birləşmiş Ştatlar-Azərbaycan əlaqələrinin strateji münasibətlər səviyyəsinə yüksəldiyini göstərir. Azərbaycanla çoxşaxəli əməkdaşlıq Amerikanın Cənubi Qafqaz-Xəzər regionunda siyasi prioritetləri sırasına daxildir.